علي فصاحة علي بلاغة علي كرامة مولا. Namaz qılanın yeri. Namaz qılanın məkanında bir neçə şərt vardır. Birinci şərt budur ki, mübah olsun. Əgər bir kəs qəsbi yerdə namaz qılırsa, hətta palaz, paltar, taxt və s. kimi şeylərin üstündə də olsa namazı batildir. Amma qəsbi tavan və qəsbi xeymənin çadırın altında namaz qılmağın maniyəsi yoxdur. Mənfəəti başqasına məxsus olan yerdə mənfəət sahibinin icazəsi olmadan namaz qılmaq batildir. Məsələn, icarə olunmuş evdə evin sahibi yaxud başqa bir kəs namaz qılmaq istəsə və icarə edən şəxs icazə verməsə namazı batildir. Həmçinin başqasının haqqı olan bir mülkdə namaz qılsa namazı batildir. Məsələn, əgər meyyit malının üçdə birini müəyyən yerə məsrəf edilməsini vəsiyyət etsə, nə qədər ki onun üçdə biri ayrılmayıb, onun mülkündə namaz qılmaq olmaz. Əgər bir kəs məsciddə otursa və başqası onun yerini qəsb edib, orada namaz qılsa, ehtiyat vacibə görə namazını başqa yerdə yenidən qılmalıdır. Əgər qəsbi olmasını bilmədiyi yerdə namaz qılıb, namazdan sonra başa düşsə, yaxud qəsbi olduğunu unutsa və namazdan sonra yadına düşsə, namazı səhihdir. Amma əgər özü qəsb etmiş olsa, səhih deyildir. Əgər bir yerin qəsbi olduğunu bilsə, amma qəsbi yerdə namazın batil olduğunu bilməyib, orada namaz qılsa, namazı batildir. Vacibi namazını süvari halında qılmağa məcbur olan bir şəxsin mindiyi heyvan, yaxud onun palanı qəsbi olsa, namazı batildir. Müstəhəb namazlar da eyni qayda ilə. Hal-hazırda müəyyən bir maliki və sahibi olmayan qəsbi torpaqda təsərrüf etmək caiz deyildir və orada qılınan namaz batildir. Burada vəzifəni müəyyənləşdirmək üçün cami-üş şərait müçtihidə müraciət etmək lazımdır. Həmçinin müəyyən tikinti materiallarına, dəmir, kərpic və s. qəsb edib onunla ev yaxud mağaza tiksələr və o materialların sahibini tanımasalar, o ev və mağazadan istifadə etmək cəmaat arasında qəsbi malı ələ keçirmək hesab olunsa, caiz deyil, onda qılınan namaz da batildir. Bu barədə cami-üş şərait müçtihidə müraciət etmək lazımdır. Əgər bir kəs müəyyən bir mülkdə başqası ilə şərik olsa, şərikinin payı ayrılmasa, onun icazəsi olmadan o mülkdə təsərrüf edə və namaz qıla bilməz. Xumsu və zəkatı verilməmiş pulun eyni ilə müəyyən bir mülk alınsa, o mülkdə təsərrüf etmək haram, onda qılınan namaz batildir. Həmçinin əgər zimməsini alsa və aldığı vaxt məqsədi pulunu xumsu və zəkatı verilməmiş maldan vermək istəsə də, bu qayda ilə təsərrüf haram, namaz batildir. Əgər mülkün sahibi dildə namaz qılmaq icazəsi versə və insan onun qəlbən razı olmadığını bilsə, o mülkdə namaz qılmaq batildir. Əgər icazə verməsə və insan onun qəlbən razı olduğunu bilsə, namazı səhihdir. Xumus və ya zəkat borcu olan meyyitin mülkündə təsərrüf etmək haram, onda namaz qılmaq batildir. Amma əgər onun borclarını vermək niyyəti olubsa, batil olmaz. Əgər meyyitin borcu olmasa, amma vərəsələrindən bəzisi səğir, dəli və ya qaib olsalar, onun mülkündə təsərrüf etmək haram, namaz qılmaq da batildir. Amma kəfən və dəfn işlərində adət olan bu cür təsərrüflərin eybi yoxdur. Ümumi məkanlarda müştəri və müsafirlərin daxil olması üçün hazırlanan ümumi otel, müsafirxana və ya hamamlarda namaz qılmağın eybi yoxdur. Amma bu kimi yerlərdə müsafir və müştəri olmayan kəslərin, oranın sahibinin razılığını göstərən əlamətlərin olduğu halda namaz qılmasının eybi yoxdur. Məxsus yerlərdə isə mülk sahibinin icazəsi olmadan namaz qılmaq caiz deyildir. Əgər bu kimi yerlərdə sair təsərrüflərə icazə versə və bundan da namaz qılmağa icazə verməsi məlum olsa, orada namaz qılmaq olar. Məsələn, bir şəxs yeməyə dəvət olunsa, şübhəsiz ki, namaz qılmağa da razılıqları var imiş.
Şəhər və kəndlərdən çox uzaqda yerləşən, adətən heyvanların otlağı olan və hal-hazırda otlaq üçün istifadə olunmayan geniş sahəli torpaqların sahiblərinin razı olmamalarına baxmayaraq, orada namaz qılmaq, oturmaq və yatmağın eybi yoxdur. Həmçinin şəhər və kəndlərin yaxınlığındakı hasarsız əkin yerlərində, hətta sahibləri səğir və dəli olsalar da, namaz qılmaq, oradan ötüb keçmək və məhsula zərər yetirməyən cüz'i təsərrüf etməyin eybi yoxdur. Amma əgər sahiblərindən biri narazı olsa, orada təsərrüf etmək haram, namaz qılmaq batildir. İkinci şərt budur ki, namaz qılanın yeri hərəkətsiz, qərarlaşan olsun. Namaz qılanın məkanı hərəkətsiz olmalıdır. Əgər vaxtın azlığı yaxud başqa zəruri məsələlər ucbatından hərəkət edən yerdə avtomobil, qatar, gəmi, qayıq namaz qılmağa məcbur olsa, bu kimi vasitələr qiblədən başqa tərəfə hərəkət etsələr, namaz qılan qibləyə tərəf dönməlidir və mümkün qədər hərəkət halında bir şey deməməlidir. Amma zaman fasiləsi çox olsa və namazın müvalatı pozulsa, nəticədə namaz surətindən çıxsa, namazı batildir. Avtomobil, gəmi, qatar, təyyarə və bu kimi şeylər dayanmış olsalar, onda namaz qılmağın maniyəsi yoxdur. Üstündə dayanmaq mümkün olmayan arpa, buğda, dəyirman xırmanında, qum təpəsində və s. kimi yerlərdə namaz batildir. Amma əgər onların hərəkəti çox az olsa və namazın vacibatını yerinə yetirib başqa şərtlərə də riayət etmək mümkün olsa, maniyəsi yoxdur. Külək, yağış, cəmatın çox olması və bu kimi şeylərin ehtimal verilməsi səbəbilə namazın tamam qılınmasına yəqinlik olmayan yerdə bir kəs namazı qurtarmaq ümidi ilə başlasa, eybi yoxdur. Əgər bu halda hər hansı bir maniyə rastlaşsa, namaz səhihdir. Qalmaq haram olan yerlərdə, məsələn, tavanın uçması, dağın sürüşməsi, sel gəlməsi ehtimalı olan yerlərdə, ağır trafiki olan avtomobil yollarında, xüsusilə gecə vaxtı gərək namaz qılınmasın. Əgər bir kəs qılsa, namazı səhihdir. Lakin haram işə mürtəkib olmuşdur. Həmçinin üstündə dayanmaq və ya oturmaq haram olan yerlərdə, məsələn, Allahın adı və Quran ayələri yazılan paltar, palaz və qəzet kimi namaz qılmaq olmaz. Amma əgər bir kəs namaz qılsa, namazı doğrudur, lakin günaha mürtəkib olmuşdur. Üçüncü şərt budur ki, namaz elə yerdə qılınmalıdır ki, onun vacibatını yerinə yetirmək mümkün olsun. Tavanı alçaq olan və düz dayanmaq mümkün olmayan yerlərdə yaxud rüku və səcdə üçün yer olmayan kiçik yerlərdə namaz qılmaq olmaz. Əgər belə yerlərdə namaz qılmağa məcbur olsa, qiyam, rüku, səcdəni mümkün olan qədər yerinə yetirməlidir. İnsan gərək ədəb qaydalarına riayət edib Peyğəmbər sallallahu aleyhi və alihi və səlləmin imamlar aleyhimussalamların qəbrindən qabaqda namaz qılmasın. Yəni, arxası qəbrə tərəf olmasın. Əgər belə yerlərdə namaz qılması ehtiramsızlıq olsa, bu iş haram, namazı da batildir. Amma imamlar əleyhimussalamların məsumların mütəhhər qəbri ilə bərabər bir xətt boyunca durub namaz qılsa, batil olmaz. Hərçənd ki, məsumların ehtiramına riayət etmək, ədəb qaydalarına riayət etmək bəyənilən və yaxşı işlərdəndir. Əgər namazda divar kimi bir şey onunla məsumun mütəhhər qəbri arasında fasilə salsa və ehtiramsızlıq sayılmasa eybi yoxdur. Amma şərif sandığın və zərihin, ha belə qəbrin üstünə salınan parçanın fasilə salması kifayət deyildir. Dördüncü şərt budur ki, namaz qılanın yeri nəcis olmasın. Namaz qılanın yeri nəcis olarsa, o qədər yaş olmamalıdır ki, rütubəti bədəninə yaxud paltarına sirayət etsin. Əgər namazda əfv olunan, yəni icazə verilən nəcasətlərdən olsa eybi yoxdur. Amma alnının qoyduğu yer nəcis, hətta quru da olsa namaz batildir. Ehtiyat müstəhəb budur ki, namaz qılanın məkanı ümumiyyətlə nəcis olmasın. Namazda qadın kişidən arxada dayanmalıdır. Daha yaxşı olar ki, qadının səcdə yeri kişinin dayandığı yerdən bir az arxada olsun.
Deməli, əgər qadın kişidən qabaqda və yaxud onunla bir cərgədə bir xətt boyunca dayansa, namazı batildir. Bu hökmdə məhrəmlə naməhrəm, ərlə arvad arasında namazın müstəhəb yaxud vacib olmasının heç bir fərqi yoxdur. Əgər qadın kişi ilə bir səviyyədə və ya ondan qabaqda dursa və hər ikisi birlikdə namaza başlasa, hər ikisinin namazı batildir. Amma əgər biri əvvəlcə namaza başlasa, onun namazı səhih, sonradan başlayanın namazı batildir. Əgər qadınla kişi arasında divar, pərdə, yaxud bir-birini görmədikləri şey, yaxud aralarında 10 zira, təqribən 5 metr fasilə olsa namazları səhihdir. Əgər qadın ikinci mərtəbədə namaz qılsa, kişidən qabaqda yaxud onunla bir cərgədə dursa da, hətta əgər ikinci mərtəbənin ucalığı 10 ziradan az olsa da namazı səhihdir. Beşinci şərt budur ki, namaz qılanın alnının yeri dizlərindən 4 bağlı barmaq qədər uca yaxud alçaq olsun. Namaz qılanın alnının yeri dizlərindən 4 bağlı barmaq qədər uca yaxud alçaq olmamalıdır. Ehtiyat vacibə görə ayaq barmaqlarının ucundan da bu qədər alçaq və ya uca olmasın. Naməhrəm kişi və qadının başqalarının daxil ola bilmədiyi xəlvət yerdə olmaları haramdır. Orada qıldıqları namaz da səhih deyil. Amma əgər onlardan biri namaza başlasa və ona naməhrəm olan sonrakı daxil olsa, birincinin namazının eybi yoxdur. Günah məclisi təşkil olunmuş yerdə, məsələn, şərab içilən, qumar oynanılan, qeybət edilən, tar və bu kimi şeylər çalınan yerdə namaz qılmaq batildir. Namaz qılmağın müstəhəb olduğu yerlər. Müqəddəs İslam şəriətində namazın məsciddə qılınmasına dair çoxlu tövsiyə olunmuşdur. Məscidlərdən ən yaxşısı Məscidül Haram, sonra Peyğəmbər sallallahu aleyhi və aleyhi və səlləm məscidi, sonra Kufə məscidi, sonra Beytül Müqəddəs məscidi, ondan sonra da şəhərin cami məscidi, sonra məhəllə məscidi, nəhayət bazar məscididir. Qadınlar üçün daha yaxşı olar ki, namazı evdə, öz xüsusi otaqlarında qılsınlar. Amma özlərini naməhrəmlərdən tam qoruya bilsələr, yaxşı olar ki, məsciddə namaz qılsınlar. Şəriət hökmlərini, İslami məsələləri öyrənmək üçün məscidə getməkdən başqa bir yol yoxdursa, vacibdir ki, məscidə getsinlər. İmamlar əleyhissalamların hərəmində namaz qılmaq müstəhəbdir. Üstəlik, məsciddən də yaxşıdır. Əmir əl-Müminin Əli əleyhissalamın mütəhhər hərəmində qılınan namaz 200 min rəkətə bərabərdir. Məscidə çox getmək və namaz qılan olmayan məscidə getmək müstəhəbdir. Məscidin qonşuluğunda olan bir kəsin üzrü olmasa, məsciddən başqa yerlərdə namaz qılması məkruhdur. Müstəhəbdir ki, insan etinasızlıq üzündən müsəlmanların məscidinə getməyən bir kəslə dostluq əlaqəsi bərqərar etməsin, onunla birlikdə çörək yeməsin, işlərində onunla məşvərət etməsin, onunla qonşu olmasın, ona qız verib qız almasın. Namaz qılmağın məkruh olduğu yerlər. Bir neçə yerdə namaz qılmaq məkruhdur. O cümlədən hamamda, şoran, duzlu torpaqda, insanın qabağında açıq qapı ilə üzbəyüz böyük yollarda, küçə və xiyabanlarda, əgər oradan keçənlərə əziyyət verməsə, amma əgər əziyyət versə, haram, namazı da batildir. Ha belə odun və çırağın müqabilində, aşbazxanada, ümumiyyətlə od yandırılan hər yerdə, dövl edilən quyunun, çalıların müqabilində, şəkillə üzbəyüz, ruhu olan şeylərin heykəlinin qarşısında, amma əgər onların üstünə pərdə çəksələr, dur. Cünub şəxsin olduğu otaqda, şəkil olan otaqda, hətta əgər namaz qılanla üzbəyüz olmasa da, qəbrin müqabilində, üstündə, iki qəbrin arasında və ümumiyyətlə qəbristanlıqda bir kəs cəmaatın get-gəl etdiyi yerdə namaz qılsa, yaxud bir kəs namaz qılanla üzbəyüz olsa, müstəhəbdir ki, öz qabağına bir şey qoysun ki, özü ilə onların arasında fasilə salsın. Hətta əsa, təsbih, ip və s. kimi şeylər də kifayətdir.